Salam dəyərli izləyicilərimiz, bu gün sizə bax belə bir tam mülkiyyət, həm torpağın, həm də evin kocası olan həyət evi çəkib təqdim edirəm. Daxil evimizin həyətinə 5 daş kürsü üzərində tikilib. Bax burada bütün mülkaslı kombinin aparatıdır. Bu da ki, bax belə bir zirzəmisi 5 daş kürsü üzərindədir. Keçir evimizin dəhlizinə. Yerləşmə yeri Xırdalan şəhərində düz 8 nömrəli məktəbin yanında. Bax belə bir dəhliz. Evimizin hamamla ayaq yolsu, qaz, su, işıq daimi. Bir daha qeyd edirəm, Xırdalan şəhərində 8 nömrəli məktəbin tam yanında. Bax belə bir qonaq otağıdır. Bayırda göstərdim sizə aparatını. Evimiz kombi sistemi ilə qızdırılır. Evimizin birinci otağıdır. Çoxdankı evdir. Yəni yaşayışlı ev olur, təmir olunub, tezdən çıxıb satışa. Evimizin ikinci otağıdır, yataq otaqlarından. Bu da ki, mətbəx. Hazır mətbəx mebeli yeri, aspirator, qaz peçi, televiziyonu qoyulub. Qiymət 75 min manat. Kim alsa Allah xeyir versin.